Ay, hoş gelmişsiniz, hoş gelmişsiniz. Gelin, gelin, gelin. Biraz tez gelseydiniz, oğlum da evdeydi. Bacım da Moskvada yaşayır, artık 25-26 ildir orada yaşayır. Qonaq gəlib, da yoldaşımdır. Oktay, evimizin, ağsaqqalı evimizin böyüğü. Oturun, mən də çay içim səhər-səhər. Qəşəng söhbət eləyək. Məsli deyirəm ki, sən xanəndə olmasaydın, yaxşı səndən aşmaz olardı. Çox güzel qabiliyyəti var. Ona görə də bütün günü kuklada pişirir, yiyir, pişirir, yiyir. Görsəm adamı belə bir yabır edirlər. Yaxşı dərinin duzu var. Onu deyim sizə. 30 ildə ailəliyik. Birinci dəfədir, çox sağ. Allah səndən razı olsun. Birinci dəfədir mənim haqqımda yaxşı söz. Bu ATV kanalında yəni olan bir dəfə deyim onlara ki, bilsinlər. Qızım ki, Kipirdə yaşayır, onun üçün çox darıxır. Ay, yoxdur, burada da olanda darıxırdıq. Universitetdə oxuyanda gec gəl, biraz məsələn 10 dəqiqə gecikən kimi atası əl ayağa düşürdü ki, uşaq niyə gec gəldi? Hələ oğlumuz üçündür, qızımız üçündür. Həsrətini çox çəkmişəm, sənsiz darıxan mən olmuşam. Mama qurban ay ay tər, maması qurban balasın. Dur, səni də yola salın. Hə, mütləq. Gecikərsən sonra deyərsən ki, sənə görə oldum. Bunlarda var axı, biri bir yerə gecikən ki, məni bəhanə götürürlər. Dur, sənə də yola salın. Hə, deyirəm ki, kişini yola saldım, ay, oğlum işdə, bacım da yanımda. İndi bax, qızımla danışacağım. Görüm, işdə olmalıdır indi. Can alım, ama sənə qurban olar elə. Sabahın xeyir, Aytac, necəsən? Sabahın xeyir, mavi, yaxşı, sən necəsən? Biz də şükür Allaha, biz də yaxşıyıq. Görürsən də xalanı bizdədir, gəlir neçə gün, 3-4 gündür bizdədir. Xoş gəlir. Necəsiniz, neyinizsiniz, nə var, nə yox? Yaxşıyıq, Aytacik. Şükür Allaha. Yaxşı, işləyəm məndə. Hə, qaynan onu necədir, Özcan necədir? Yaxşıdırlar onlar da, Özcan birazdan gələcək işə. Universitetdə artıq tətildəyik, nə vaxtdan tətildəyik, dərslər başlayır artıq. Durum, gedim tələbələrimlə görüşüm. Hal-hazırda Mədəniyyət və İncəsənət Universitetində Muğam kafedrasındayıq və universitetimizin tələbələridir. Eyləmə, vurğunu düz vur. Dərs vaxtımız da bitdi. Mən bugün dəvətliyəm Musiqili Komediya Teatrına. İlyas Əfəndiyevin Mənim Günahım tamaşasına dəvət ediblər. Gedim bacımı götürüm, gedim ora. Mən aktoram, aktor ekranda, fironluq elə, işıqları yananda, səhnədə ağlayar güllər. Dondan dona girərik, sevilərik, sevərik, milyon həyata gəlir, milyon dəfə ölür. Təşəkkür edirəm, sabahınız xeyr olsun, əziz tamaşaçılar, xoş gördüyü hamınızı, əhvalınız yaxşı, gününüz yaxşı. Bayırda hava da əntiqədir, valla, düzdür ki, çiçillə yaşayırıq, amma valla, bilmək olmaz hava durumunu. Amma burada studiyamız, abava nə qədər gözəldir.
burada studiyamız abava nə qədər istidir, nə qədər mükəmməldir, bunu mən sözlə ifadə edə bilmirəm. Anonslardan da bilirsiniz bugünkü qonaqlarımızı mən məmnuniyyətlə, sevə-sevə, deyərdim, böyük həvəslə onları sizə təqdim eləmək istəyirəm. Çünki bugün burada ustad sənətkarlarımız burada, bəli, mən sənətkar deməyə haqqım var. Ulduz desəm, inanın, yəni bu insanların ünvanına bəlkə də təhqir olar. Sənətkar, sənətinin fədailəri buradadır. Həm özü, həm də əziz rəfiqəsi. Rəfiqə də yox, əziz bacısı demək istərdim. Çünki sənətdə rəfiqə də olur və sənətdə bacı qədər rəfiqə olur. Bugün burada sevə-sevə, yəni bugünkü verilişimizin əsas siması olan Respublikamız əməkdar artisti Bəsti xanım Sevdiyə buradadır. Bəsti xanım, xoş gəlmişsiniz, səfa gətirmiş. Buyurun mikrofona, sağ olun tamaşaçılarımızı. Buyurun. Çox sağ olun, Yusuf bəy. Sabahınız xeyir olsun. Sizin də, tamaşaçıların da. Çox böyük məmnuniyyətlə, baxmayaraq ki, mən bura çoxdan dəvətliydim. Sadəcə işlərimə görə gələ bilmirdim. Allah, bugün sabah, bugün sabah. Allah Tanrı bugünə nəsib elədi. Yəni, sevə-sevə gəldim. Çünki sizi çox istəyirəm. ATV kanalını çox istəyirəm. Biz də sizi çox istəyirəm. Valla, əvvəllər mən elə bilirdim ki, ATV idi bizim. Elə bilirdim de, elə indi də biz oranı elə qəbul edirik. Amma ATV o qədər doğmalaşıb ki, elə mən elə o cür qəbul edirəm. ATV hamıya doğmadı, kimə doğmadı? Vallahi billahi doğrudan deyirəm. Yəni, mən səmimi danışıram həmişə. Və çox xoşhalam burada olmağımdan. Sizlə bir yerdə çox məmnunam. Və burada... Yəni, mənə doğma... Onları bir-birində təqdim eləyəcəyəm mən onların doğmalar, hamısını. Yəni, bəli, doğma insanlar. Bəli. Yəni, Bəsti xanıma yaxın olan, doğma olan insanlar buradadır. Və o doğmalardan bir, mən öncə onun bir həmkarını sizə təqdim etmək istəyirəm. Respublikamızın xalq artisti, böyük xanəndəmiz, böyük sənətkarımız Səkinə xanım burada. Səkinə xanım, xoş gəlmişsiniz. Götürün mikrofonu, salamlayın bizim tamaşaçılarımızı. Xoş gəlib, cəfa gətirmiş Səkinə xanım. Salam, sabahınız xeyir olsun. Mən də salamlayıram bütün ATV kanalının bütün rəhbərliyindən tutmuş, bütün işçilərini və eyni zamanda sizi. Və əlbəttə, mən də çox xoşdur mənə. Mən umam ki, bugün bu verilişdəyəm gözəl sənətkarımızla. Burada onun günüdür və mən bugün burada iştirak edirəm. Nə gözəl. Və bugün sənətkar sözünü mən rahatlıqla bugün işlədə biləcəyim ifadəni. Sənətinin fədaisi, əsas budur. Mənim aləmimdə belədir. Yəni, sənətin fədaisi olmaq. Səkinə xanım, mən bunu sizin timsalınızda, Bəsti Sevdiyev timsalında görürəm. Yəni, buna görə nə gözəl ki, səhnəmizdə yəni, səsi ilə öyünə bilən sənətkarlar var. Bax, mən bunu xüsus vurulamaq istəyirəm. Mikrofonun köləsi olmayan, səsi ilə qürrələnə bilən, səsi ilə qürurlanan və əlbət ki, opera səhnəmizdə hər zaman görməkdən məmnun oldum, amma ki, son zamanlarda. Amma inşallah. Yəni, bilirsiniz, bizim muğam sənətimiz bizim xəzinəmizdir. Əlbət ki. Və bu xəzinənin elə belə yaranmayıb. Bu xəzinə, Yusuf, sən mənim dostumsan, yəni sənə belə müraciət edirəm və bu, bizim gözəl musiqiçilərimizin sayəsində, böyük bəstəkarlarımızın sayəsində, böyük xanəndələrimizin sayəsində olub. Və bu ənənə davam eləyib, gəlib bizlərə çatıb. Və bilirsiniz, çünki bugün bəstənin günüdür, mən istəyirəm onlardan, yəni bu ənənin gözəl davamçılarından, layiqli, ləyaqətli davamçılarından biridir. Estafet məsələsi. Bəli, bilirsiniz. Bizim bilirsiniz də, yəni mən o saymaq istəmirəm, vaxtımız gedər. Estağfurullah. Amma o dövrlərin ki, bir dövr ki, o nəsildən sonra, məsələn, Rubaba xanım, Sara xanım, Şövkət xanım, Tükəzban xanım, yəni bu silsilə xanəndələrimizdən sonra bir qrup bizim xanəndələrimiz parladı. Ki onlar doğrudan da belə deyək də, bu çətin sənətdir. Xanım üçün də çox çətin sənətdir. Xanım üçün özəlliklə. Ağır sənətdir və bunun ağırlığını götürmək. Çünki bilirsiniz, çox olub ki, muğam sənətindən gedib təhsil alıb, oxuyub, amma muğamı sonra qoyub bir kənara. Çünki onun çətinliyinə, ağırlığına dözməyib. Bəsti xanım bu sənətkarlardandır ki, o çətinlikdən qorxmadı. Və çox ləyəqətlə, çox yükü daşıyıb və xalq məhəbbəti qazandı. Bilirsiniz, əsas odur, o sevgini qazanmaq. Şəxsən mənim ailəmin, nəslimin
Bilirsiniz ki, mən əslən Bakılıyam. Bilirsiniz, Bakı kəndlərindən buğam sevərdilər. Oh, buradan bütün kəndlərimizi salamlayıram. Və bəstini də çox sevirlər. Həqiqətən, mənim ailəm, ailə üzvlərim, yəni onu çox istəyirlər. Və hər dəfə onu çox maraqla dinləyirlər. O efirdə oxuyanda onu maraqla dinləyirlər. Yəni, bəlkə ola bilsin, mən bugün... amma bu gəldi, mən bunu deməliydim. Çünki bizim doğrudan da bugün muğamımızın, musiqimizin, belə deyilir, bugün canlı bir simasıdır ki, bugün doğrudan da o, bax, bu saat həm də pedagoji fəaliyyətlərdir. Öz tələbələrini getirir. Bilirsiniz, bu elə belə deyil. Yəni, öz ardıcılların getirir. Çox şərəfli gözəl, bir işdir. Çox gözəl. Söhbətimiz bol olacaq və əlbət ki, Bəsti Sevdiyevanın parçası Ceyran xan burada. Ceyran xan, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Mikrofonu gözü salamlayın bizim tamaşıçılarımızı. Danışmaqla, indidən deyirəm, Ceyran xanımın danışmaqla arası yoxdur. Sabahınız xeyir olsun. Xoş gördük sizi. Salamlayıram hamınızı. Bir daha xoş gəldiniz. Nə gözəl ki, bugün buradasınız. Və Bəsti xanımın... deyərdim ki, Ayxan bəy burada. Ayxan, xoş gəlmişsən. Səfa gətirmişsən. Xoş gördük. Mən də sizi salamlayıram. Ekranın qarşısında oturan tamaşaçıları salamlayıram. Nə gözəl ki, bəli, bu burada. Əlbəttə ki, nə gözəl ki, bu günləri biz burada Bəsti xanımın, yəni bir başına yığışmışıq. Əlbət ki. Bəli. Əlbət ki. Onun sənətindən danışacağıq, özündən, şəxsiyyətindən danışacağıq. Bol-bol söhbətlərimiz bol olacaq. Və Bəsti xanımın, deyərdim ki, əziz rəfiqəsi, həkim Gülnara xanım burada. Gülnara xanım, xoş gəlib, səfa gətirmişsiniz. Buyurun, salamlayın. Çox sağ olun, sabahınız xeyir olsun. Yusuf Məlim, mən bugün doğrudan da sevinirəm ki, Bəsti xanımın biz başına yığışmışıq, onun haqqında az da olsa bizə söz düşər deməyə. Çünki mən çox rəfiqələrim var. Məsələn, həkim olduğum üçün həkim rəfiqələrim daha çox olar. Amma demək olar ki, musiqi sahəsində uzun illərdir. Artıq mən Bəsti xanımla rəfiqəli eləyirəm və bununla fəxir duyuram. Sevinirəm ki, Bəsti xanım kimi bir insanla həm rəfiqəyəm, dostam, həqiqi ürək dostuyam. Bilirsiniz, hamıya dost demək olmur. Deyir, dostlar... Dostlar dəniz qırağında olan çoxlu bəzəhli daşlara bənziyir. Onları bir-bir dənləyirsən, istədiklərini, istəmədiklərini bir-bir dənizə atırsan. Amma hansı ki gözəldir, bəzəhlidir, qıymadıqlarını isə özündə saxlayırsan. Bəsti xanım, həmən o qıymadıqların dostlar kateqoriyasındandır. Nə gözəl. Və mən Bəsti xanım haqqında nə qədər danışsam da... Bir söhbətimiz bu olacaq. Çox olacaqdır. Sizin təəssüratlarınız çox eşidəcəyik. Bəli, onun səsi həqiqətən də bilirsiniz, insanlara deyirlər ki, məsələn, bu gözəl qadındır, bu gözəl anadır, bu gözəl müğənnidir, bu gözəl dostdur, bu gözəl yol yoldaşıdır. Bax, bu kateqoriyaların hamısını biz Bəsti xanımda görürük. Biz bunların hamısını müzakirə edəcəyik. Onda verilişimiz əsas səbəbkarı Bəsti xanım ifası bir mahnı işləyəcəyik. Yazı samaşıçılar, verilişimizdə artıq ilk mahnı sovqatı Respublikamız əməkdar artisti Bəsti xanımdan eşidilir. Əziz samaşıçılar, gəlin başlayaq məmnuniyyətlə, sevə-sevə. Bol-bol söhbətlərimiz olacaq, yəni bol-bol əziz xatirələr bölünəcək bu barədə. Səkinə xanımın ifaları, bütün bunlar hamısı irəliləyən dəqiqələrdə. Ondan sonra da əziz tamaşıçılar başlaya bilərik artıq. Repertuar bilmirəm, təyin olunub yoxsa yox. Gəlin başlayaq əziz tamaşıçılar. Yaralar, kipriş
çekende, gözlerim yol çekende. Ay kalbimin yarası, bahtimin ay parası, gözlerimin rüyası, gözlerim yol çekende, çekende, gözlerim yol çekende. Bir ulduzam yanara, göllerde mumlanara, her an seni arara, gözlerim yol çekende. Çok sağ olun. Əziz tamaşaçılar, hələ mükəmməl ifalar bir-birini dalıcı davam edəcək. Hazırda isə bir anons izləyək.
Təşəkkür edirəm Səda Instrumental Ansamblı və əziz tamaşaçılar, artıq bəlli dəyər birinizə Respublikamız əməkdar artisti Bəsti xanım Sevdiyeva bugün verilişimizin sevə-sevə qonağıdır. Biz də sevə-sevə onu və onun ətrafında olan yaxınlarını, əzizlərini, doğmalarını studiyamızda qəbul etdik. Nə gözəl ki, bugün gəldilər, bir şərəf verdilər bizə. Və mən elə ilk sualı yenə də, yəni verilişimiz əsas çıxmasını Bəsti xanımdır. Amma ki, Səkinə xanımdan da bir sıra suallarım olacaq. Verilişin əvvəlində mən artıq sözümü edim. İnşallah o suallarıma cavabları istəyirəm Səkinə xanımın özündən. İnşallah irəliyən dəqiqələrdə izləyin, mütləq izləyin. Biraz da Bəsti Sevdiyevanı, yəni indiki Bəsti Sevdiyev kimi yox da, uşaqlıq illərindən tanıyaq, biraz da yaxından tanıyaq. Necə keçdi uşaqlığı, harada keçdi uşaqlıq illəri? Yəni, nə qədər dəcəl, yox dəcəl olub. Yo, mikrofonu verin Ceyran xanım. Hə, Bəsti xanım, bir dəqiqə susun. Sözü verirəm Ceyran xanıma, Ceyran xanım. Ürəyində nə niskili var, hamısını deyir. Həyəcanlı idi, müsibbət. Yo, həyəcanlı olmuyor. Qəti, burada nə həyəcanlı? Burada doğmalardı hamısı. Hamısı doğmalardı. Tamaşaçılarımız da bizim doğma tamaşaçılarımız. Onlar hamısı bizi olduğumuz kimi qəbul edirlər. Bak, bu dəqiqə Bəsti xanım, bir şey var ki, amma danışmayacaqsın. Nə varsa, Ceyran xanım hamısını bu dəqiqə. Hə, nə varsa hər şeyi söyləyəcək. Buyurun Ceyran xanım. Nə qədər dəcəl qız olubdu? İncidib. Çox dəcəl idi. Yəni, baxmayaraq ki, o dəcəl idi, amma ailə üzvləri çox istəyirdi onu. Anam, atam, yəni nənəm, babam, bacılar. Nə bilim, çox ərkəsoyun olub. Ərkəsoyun olub. Onu ərkəsoyun kim eləyibdi? Ay, vay, bəs. Nə bilim. Kim eləyib? Ən çox, yəni... Yəni, dəyməyiblər onun. Dəyməyiblər ona. Bilirlər ki, gələcəyin xanəndəsi olacaq. Ona görə mi? Yəni, uşaq vaxtlarından əsə evdə mızıldayırdım, yəni mahnılar oxuyurdum. Mızıldayırdı, bəli. Çox bizim buna o qədər marağımız var idi. Mən özüm o qədər buna marağım var idi ki, yəni, bacım gəlsin, otursun, məktəbdən gəlsin, otursun. Yəni, biraz... Nəsə zümzüm eləsin mənim üçün. Zümzüm eləsin. Mən də oxuyurdu, o birisi otaqda, öz otağında oxuyurdu. Mən də yavaşca belə qulaq asırdım ki, burada məni görər, oxub eləməz də deyənlər. Heç olmadı mı qoşulmaq sizin ona nəsə söyləyəsiniz? Yox, xeyr, mən yox. Olmayayım, o? Yox, məndə yox, elə şey olmuyor. O boğaz bir dənə... Bir dənə bacımdadır, bəli. Yəni, valla, bacımdan biz fəxr edirik. Bacımın, nə bilim, onun yanında oturmuşam bu dəqiqə, mən həyəcanlanıram. Niyə ki? Yəni, bu cür bacısı olun həyəcanlanmaq mı? Zəhimlidir, nə bilim. Zəhimlidir? Hə, doğrudan. Heç deməzdim, nəyində zəhim var onun? Elə deyirlər. Buyurun. Çoxları bilir ki, Bəsti xanım zəhmət olmasın. Həmişə məndən soruşurlar ki, Gülnar xanım, Bəsti xanım... O bir mikrofonu zəhmət olmasın, o bir mikrofonu, o bir mikrofonu. Həmişə məndən soruşurlar ki, Gülnar xanım, Bəsti xanımla necə dostluq edirsiniz, necə rəfiq edirsiniz? Zəhmli görünür belə. Çox zəhmli də, xarakteri sanki belə zabitəlidir, kənardan baxanda heç adam onunla görüşmək istəyəmək. Amma nə qədər səmtli. Həqiqətən, mənim də ilk görüşümüz, ilk dəfə Bəsti xanımla biz tanış olanda, mən əvvəllər onun səsinin vurğunu idim. Həqiqətən, səsinə çox balet edim, çox diqqətlə həmişə izləyirdim. Amma Amma onun kənardan belə zabitəli görsənməyi, özünü kənardan baxında çox quru görsənir, yaxından onu tanımaq lazımdır. Nə qədər yəni? Onun daxilinə sirayət eləmək lazımdır. Nə qədər ki, o kənardan elə görsənməyinə baxmayaraq, o qədər mehriban, o qədər istiqanlı, o qədər insana canını, qəlbini, ürəyini verən belə bir insandır. Çox səmimidir, çox səmimi. Yəni, mən həqiqətən də bugün sevinirəm və fəxr eləyirəm ki, təbii ki, Bəsti xanımla bütün Azərbaycan fəxr eləyir, bütün dünya Azərbaycanlıları fəxr eləyir. Mən uzaq ölkələrdə də çox tez-tez oluram, ezamiyyətlərdə oluram. Hətta orada olan Azərbaycanlılarla da görüşəndə Bəsti xanımla soruşurlar və onu sevdiklərini söylüyürlər. Həqiqətən də seviləsi bir xanımdır. Hər tərəflə, yəni bunları söz xatirinə demirəm ki, yəni standart jargon sözlər kimi çıxmasın. Amma həqiqi mənada belədir. Hətta mən iş başında oluram, bilirsiniz, həkiməm, xəstəyə baxıram. Bir də görürsən, aşağıdan zəng eləyirlər mənə ki, Gülnara xanım, padruqanız oxuyur. Baxın, işimi qoyub, mən gəlib kabinetdə hökmən dinləməliyəm sona qədər. 100 dəfələrlə dinləsəm, milyon dəfə dinləsəm, yenə də dinləyirəm. Əlbət ki, belədir. Ayxan, Bəsti Sevdiyeva kimi bir ananın oğlu olmaq çox məsuliyyətlidir. Bayaq, yəni, xala da dedi ki, Ceyran xala, belə deyək, yəni, xalandır sən. Dedi ki, çox əzimlidir, çox. Yax, həm də əzimli anadır mı? Əzimli bacıdır. Bəs əzimli anadır mı? Zabitəli anadır mı?
O zabiteliğiyle bir yerde çok kövreydi. Çok kövrey bir derdi mahsustu. Yüreği çok kövreydi. Mikrofon biraz yukarı zahmet olmuş. Ben yüreği ben. Çok kövreydi. Ay Allah. Yeniden ben özür istedim böylelerden. Demeli, uşaklıktan ben de erkek önlüydü, onu kuşamışım. Uşaklıktan ha, yaxşı, ana bala yaxşısı ikisimizde de. Uşaklıkta ben de erkek önü olmuşam. Ama benim için bir şerefdir bu cür sənətkarın, bu cür muğam ustadının yani evladı olmaq. Yani bilirsiniz, insan var ki, indi aileyle sənəti bir yerde saxlamağı bacarmayan insanlar var. O çok çətindir. Xanım müğənnilər için çətindir. Böyük sənətkarımız, Səkinə xanım. Bəli, Bəsti yani, xanım. Dəyərli sənətkarımız, Bəsti xanım kimi, yani ana deyərək müraciət eləmiyim bu günləri biraz... De. Yani... Ne? Yaxşı, evdə nəyi sənə deyib? Bunu eləmək olmaz Ayxan. Özünü yaxşı apar, uşağa vaxtı. Yo, bilirsiniz, nə qədər qulağımı dartıb, dartıb qulağımı bilirəm, deyinən. Mənim anamın ən belə, necə deyim, bir mənfizəyidir var, o da inatçı olmağıdır. Dartıb. İnatçı olmağıdır. Çox inatçı biriniz. Amma mənə qarşı inatçılığı biraz həmşə... Az eləyir. Az eləyir, olmur. Amma yəni ki, lap bir xoşu gəlsə də belə bir şeydən, yani o insan onun hoşuna gəlmirsə, deyir yox. Yaxşıdır, sözünün kəsəri var da. Bəli. Yaxşıdır da, yaxşı. Ceyran xanım, nə qədər yani, o Ayxana zülüm verib? Yox, o qədər də olmuyor Ayxana zülüm. Sən? Hə, yox. Çünki biz xalalar da Ayxanı çox istəmişik. Biz yetim. Xala həmişə ana əvəzi də həmişə evladı. Çox istəmişik. Bacım onun üstünə acıqlanıb nəsə deyəndə biz deyirik, ay bəs xanım, bacıma deyir ki, bəs də yana... Ayxan xalası ölməyib, eləmi? Yani biz, inanırsınız, biz bacılar biz ana yenib solurduq. Hələ ki, biz onun anasıyıq da, yani, bu bir kənarda dayanıb, biz onun anası. Yani istəmirdik də, yani uşaq Ayxanın da üstünə acıqlansın, amma biz 7 bacı olmuşuq. Ay maşallah, mən onu biri... bilmirdim. Bəli. Səkinə xanım, maş. Hə, onu ya bəsdir ən kiçik, onu geri. 4-cü adı geri. Bu 4-cü hələ ondan sonra geri o birsənin adı yetər olmalı idi. Bəsdir qoyublar ki, bəsdir qoyublar ki, güya indi qız bəsdir də. Amma qurban olum Allah, Allah. Hələ onun 3 dənə də olmuş. 3-ü də gəlib daldadı. Onda o birsənin adı yetər olar, qız bəs olar, nə bilim. Yo, gözəl addırdı. Məndən sonra Ceyrandı. Ceyrandan sonra sevildi. Sevildən sonra Dilbərdi. Qəşəng adı qoyublar. Mən yazıq elə bəsdir qoyublar ki, qız bəs olsun olmayıb ancaq. Allah acıq gedib ki, niyə onun adını bəsdir? Onda 3 dənə də Allah Taala yetirib inşallah. Nə gözəl. Nə gözəl. Səkinə xanım, Bəsti Sevdiyeva kimi bir, yəni mikrofon qarşınızdadır. Buyurun. Bax bu dostluq hardan yarandı belə? Hardan gəldi bu dostluq? Hardan qaynaqlandı? Sənətdə. Bu əlbəttə ki, bu bir günün, iki gün işi deyil. Bu illərdir. Elə bəsli belə deyək, səhniyə ilk gəlişində mən cəlb elədi. Nəyə cəlb elədi? Mən dedim də o dövrdə bir neçə bizim xanəndə xanımlarımız var idi. Məsələn Yaqut Abdullayeva, Şahnaz Haşımova. Yəni bəstinin məhz muğam ifaçılığına xüsusi diqqəti məni cəlb elədi. Bilirsiniz, bəsti yəni mahnılarla gəlmədi səhniyə. Bəsti muğamlarla gəldi səhniyə və bu da məni cəlb elədi. Məsələn, biz bugün bir tarixi belə deyək, faktlardır ki, bəstinin çox xanım xanəndələrin müraciət eləmədiyi muğamları bəsti ifa elədi. Məsələn, Rahab oxudu, Rast oxudu, Humayun oxudu. Bilirsiniz, İlk qadın müğənnisi bəsti sevdiyib olub. Bəsti bu muğamlara müraciət elədi və bu muğamlarla da məni özünə cəlb elədi. Əlbəttə ki, yaxınlığımız yox idi. Amma son, belə deyək, bir 10 ildə doğrudan da bir neçə belə tədbirlərdə görüşdüm onunla. Baxdım, bu nə qədər belə səmimidir, təbiidir özü də. Mən təbii insanları çox sevirəm. Bəli. Təbii, yəni aşırı dərəcə yox, o elə bir təbii yox ki, üzr istəyirəm, elə fikir və ağlına nə gəldi danışasan. Bəli. Yəni, səmimi təbiilik. Bəli. Bax, bəsti səmimi təbii xanımlardandır və bilirsiniz, yer, zarafatın yerini bilən, deyib Bəli. Bilməyən yerini bilən, yeri gələndə ciddiliklə, məsələn üçün o işə münasibət göstərən, bax, bu xasiyyətləri məni cəlb elədi və dedim yanılmamışam. Yəni əgər o doğrudan da onun daxili dünyasında bu zənginlik olub ki, o elə gözəl oxuyub, ifa eləyib və
belə olub. Amma indi doğrudan da mən özüm də onunla fəxr edirəm ki, doğrudan da çox səmimi, çox mehriban və biz çox şeyləri, çox fikirlərimizi, çox məsləhətlərimizi məsələn üçün bir-birinlə baxmayaraq ki, bir o qədər də necə deyirlər, yaş fərqimiz yoxdur. Amma bəsli, yenə də deyirəm, çox ağıllı bir xanımdır. Yəni, hər zaman o ağıllı fikrə, ağıllı bir sözə, bilirsiniz, ürəyi uşaq ürəyi kimidir, bax, onu da deyim. Ay, elə bilin ki, belə sağ bir uşaqlar kimidir. Mən onun bu xasiyyətlərini çox istəyirəm. Ümumiyyətlə, mən insanda səmimiyyətliyə çox istəyirəm. Təbii ki, Səkinə xanım, biz bugün söhbətlərimiz bu olacaq. Buradasınız da, mən də ki, Səkinə İsmayılova buradadırsa, Respublikamızın xalq artisti, böyük sənətkarımız, mən Səkinə xanımın ifasını mahnı eşitmək istəyirəm. İlk qadın muğam oxuyan xanəndələr arasında, yəni sırf muğamdan gedir söhbət, mahnı janrını demirəm. Muğam ifaçıları arasında yeganə professordur Səkinə xanım, bəli. Yəni ilk olaraq. Bəli. Qoy deyim də bunu deməsəm burada, yəni günah olar ən azından. Səkinə xanım ilk üçlük qadınla üçlük yaradan xanəndəmiz olub. Trio artıq. Bəli, üçlük, hə. Səkinə xanım ilk qavalı əlinə götürüb, öz-özünü müşayiət eləyən xanımımızdır. Və biz də, sonra biz də elə Səkinə xanıma baxmışıq ki, gözəl qaval çalır, biz də başlamışıq qaval çalmağa. Nə gözəl. Bəli, yəni mən Səkinə xanımın xətrini çox istəyirəm, həddən ziyadə çox istəyirəm, bizim görkəmli sənətkarımızdır. Xanımlığı ilə. Bəli, bəli, gözəl ailəsi var. Bəli. Gözəl, onun bir nəvəsi var. Qoy deyim, onu mən deyəcəm. Allah saxlasın. O balaca Səkinə xanım. Balaca Səkinə. Bunda bir şivə var, bunda bir naz var. Oxşayıb də. Özdəki deyirəm ki, nənədir. Hə. Deyir, yox. Deyirəm, kimdir bəs? Deyir, o mamadır. Ay, cavandır. Deyir, nənə qoca olur. O cavandır. Ay, mənim mamamdır, mamam. Allah saxlasın. Hə, başımıza oyun açır. Allah saxlasın. Sağ olun. Səkinə xanım, söz sizdə. O biri mikrofon zəhmət olmasa götürün, lütfən. Deyir, o biri... götürün mikrofonu. Tamam, orada. Bəli, mahnı hazırdırsa orada əziz tamaşaçılar. Hazırdırsan, biz Respublikamızın xalq artisti, böyük sənətkarımız Səkinə xanım İsmayılovun ifasında bir mahnı sovqatını məmnuniyyətlə eşidirik. Gəlin, başlayaq.
Teşekkürüm. Teşekkürüm Səkinə xanım. Çok sağ olun. Teşekkürüm. Bəli, əziz tamaşaçılar, Respublikamızın xalq artisti Səkinə xanımın ifası mahnı eşitdik. İstəyirəm bu mahnı barədə bir buyurun. Kəlmə deyim. Bu buyurun. Bizim çox görkəmli sənətkarımız. Bu günlərdə 88 yaşını qeyd etdiyimiz Əlibov müəllimin mahnısıdır. Məxsusi olaraq böyük müəllim üçün bu mahnı. Allah təalanın can sağlığı azizi, böyük sənətkarımız. Amin. Yəni onun mahnısı və yeni mahnısı və yeni səsləndi və mən ona buradan elə yenidən onu təbrik edirəm. Ona can sağlığı arzu edirəm ki, bax belə gözəl musiqilərlə hər zaman bizi sevindirsin. Əlbəttə ki, böyük xanəndəmiz, böyük sənətkarımız. Səkinə xanım, biz də sizi təbrik edirik, qoy deyim də. Bəli, buyurun. Ayın 24-ü Səkinə xanımın ad günüdür. Bəli, ay Allah. Biz də ürəkdən candan təbrik edirik. Çox sağ ol. Allah həmişə mənim qoyduğumda mənim ən hər şeydən əvvəl mənim Hacı xanım bacımdır. Biz bir yerdə həcc ziyarətində olmuşuq. Yəni bu mənim üçün hər şeydən Allah hər dayanır. Hər kəsə qismət eləsin. Yəni xanım bacımdır, xanım xanım bacım. Hər bir müsəlmana nəsib eləsin inşallah. Amin, amin inşallah. Yəni Səkinə xanımın da 24-ü ad günüdür. Hamımız ürəkdən candan ona açıq yol arzulayırıq. Sənətdə olmaq arz edirik. Hər zaman səhnədə, sənətdə. Ümumiyyətlə, mən belə bir şey var da, müğənninin, xanəndənin yaşını soruşmaz. Ona görə yox ki, qadın kişi yox. Onun yaşlı, o hər zaman cavan olur. O sənətdədir, səhnədədirsə, demək, hər zaman gəncdir, hər zaman oxuyur, hər zaman səhnədə olmalıdır. Yəni, ruhun cavanlığı əsasın. Bəli, ruhun cavanlığı olmalıdır. Mənim aləmimdə belədir, ruh cavan olursa, o hər zaman gəncdir, neçə yaşlı olursa, heç fərqi yoxdur. Yaşın nə fərqi var ki? Bəli, əziz tamaşaçılar, sevə-sevə məmnuniyyətlə bugün sizə bir-birisəyiniz burada nə qədər gözəl bir abava var, səmimi, gözəl, xoş bir atmosfer yaşamaqdadır, xoş bir abava yaşamaqdadır. Bəli, anonslardan da Bəsti xanım, bizə də bəlli oldu ki, uşaqlar afaqsa nədən qorxmuşdur belə, o nə qorxu hissiydi belə yaşadılar? Ümumiyyət, çox həssas ümumiyyət uşaqlarınıza qarşı. Uşaqlarıma... Onda nə baş vermişdi? Onların, yəni, nə baş vermişdi o vaxt onların? Uşaq vaxtında, ay Allah. O günü danışmışam evdə. Bəli. Nə idi o elə? Valla, uşaqlar, yəni, qızımdan söhbət gedirdi. Elə Ayxandan da orada evdə söhbət getdi. Yəni, bunlar heyvanları çox sevirlər, həddən ziyanda. Mənim kimi. Doğrudan. Hə, bunlar da uşaq, körpə vaxtdan, yəni heyvan itdi, bir şeydi. Yəni mən sevmirəm, boynuma alıram ki, sevmirəm, yalandan nə danışam. Mənim yeganə sevdiyim ceyrandı, cüyürdü. O aradan o tapalındı, onu aradan billahi. Ən çox seviyor, mənim qaynatam gildə ceyran olub. Ay, nə yaxşı. Cüyür, cüyür olub, mən görmüşəm onlarda, onu çoxdan. Cüyürü gözümlə görmüşəm evdə, hə. Yəni, Şuşada, evdə onlarda cüyür var idi. Qaynatam rəhmətlik çox sevirdi. Allah rəhmət eləsin. Bunlardakı bir balaca itləri var idi, Red. Red? Hə, mənim günümə baxın, gör nədən danışıram. Red? Bu Red-i bunlar onu da bəstirdi. Burada da onun istəyi fərqlidir. Əslində, adətən pişiklər çox sevilir. Amma görürsün o ceyran, cüyür. Yox, burada da onun bax istəyiləri fərqlidir. Yəni, quzunu, körpə quzunu daha çox sevirəm. Çox sevirəm də, bu it pişik mənlikdir. Bunların da bir itləri vardır Red adında. Şokolad yeyirdi. Gün it də şokolad yiyər. Şokolad yiyir. Allaha and olsun. O iti yaman ərk fəyin eləmiş sayı ayıqa. Mənə deyirdilər ki, it axı belə şey yemir. Mən də məhtəl qalırdım ki, ay balam. Evdə şokolad yoxdur, konfet yoxdur. Əlmə atırdım, konfet, şokolad. Akaz, sən demə, bu itə işləyirik bunlar. Yəni bir gün bu iti, it öldü. Biz də toydaydıq. Yoldaşımla. Telefona zəng gəldi, mən də oxuyuram, ha. Əl qatmışam özümə, oxuyuram, Oqtay da oturub. Oxuyub, elə aradakı ansambl çalırdı. Gördüm, Oqtay belə bir təhər olub, gəldim, dedim, Oqtay, nə olub? Didəş, nə bilim, bəs uşaqlar telefonda ağlaşırlar. Öldüm, ya, ayaq üstə, dedim, görəsən, nə olub? Dedə, heç nə, bəs redi zəhərləyiblər. Ay Allah, Allah iraq eləsin. Gəldik, gördük, nə? Oxuyan kimi gəldi, orada bir dəqiqə də oturmadım o toyda. Gəldik, gördük, qonum, qonşu, yığılı, bunları ovundururlar ki, yəni, özümüzə gəlin, daha itdi də, indi ölüb-ölüb. Nəsə, getdi, ağır vəziyyət dedi, getdi veterinardı, nədir həkim? Veterinardı. Hə, getdi, onu gətirdi gecə ilə. Veterinardı gəldi. Hə, dedi ki, o dünyalıqda artıq. Dedi, bəs bu
axır nəfəslərini yaşayır. Yəni bunlar ona bəlkə də 40 gün yas saxlayır. Şokoladdandır da, itə şokolad verərlər. İtə ət verərlər. İt şokolad yer. İt də pəncərədən mən baxırdım. Bizim qonaq otağımız bağa baxır. İt necə ki pəncərədən görürdü, belə döyürdü. Oradan bir belə şıltaqlıq eləyirdi ki, amanın günüdür gəlmədə konfet. Bəs tamaşaçılar, verilişlərimizin verilişimiz davam etməkdə, xoş söhbətlərimiz, mehriban söhbətimiz davam edəcək əziz tamaşaçılar. Hazırda isə sizin nəzərinizə sponsorları təqdim edirəm. Əziz tamaşaçılar, bəli, artıq verilişimizin mətbəx bölməsindəyik, bəli, burada... Əməlli başlı bilirsiniz ki, yəni ailəvi qonaqlar gələndə hər kəs öz mətbəxtdə bacardığını göstərmək istəyir, nələr edir. Amma inanın ki, valla bu gün mənim artıq suallarıma ehtiyac yoxdur. Məndən qabaq bu barədə bəsli sevdiyimdə, həyat yoldaşı deyir ki, abalım, sən müğənnəmiz yaxşı aşpaz olardı. Düz deyib, yalan deyib, mikrofonu götür, cavab verir. Bəli. Buradan böyük salınmanızı yetirir Oktay bəyə. Böyük salınmanızı. Hə, Allah ömür versin ona. Amin inşallah. Həmişə sözün düzünü deyir də o da. Düzünü deyir. Elə ikimiz bir-birimizə oxşayırıq. Yeməkdə, lap əcəb, lap gözəl. Neyniyək? Çox gözəl. Yaxşı, onda yaxşı. Bəhsli Sevdiyevə gecəni yatmayıb nə bişirib bizim üçün? Yox, gecəni yatdım. Mən axşam çəkilişdəydim. İnanın mənə, Xocalı günü münasibətdən böyük bir layihə işlənilir. Orada bir əsər Eleyiyyə oxudum axşam. Hava da çox soyuq idi, amma şükür Allaha ki, yaxşı çəkilişlərimiz oldu. Oradan gəldim evə, Veli bacım da məndən idi. Gəldim evə, düyünü istatdım, qoydum istatğa. Gələk bir saat qalsın düyüdə istatda. Saat yarım qaldı, hə. Qalsın ki, sonra qarasını zadını düzdüm, qoşdum, pişirdim. Mən bir dənə... Amma bunu şey elədim, səhər saat 7-də... Səhər səhər bunu qaynatmışsan. 7 tamamda bunu qoydum dəmə. Mənim aşıdan başım yaxşı çıxar. Altının qazmağını da götürdüm ki, sizə əziyyət sonra olmasın. Üstünə düzdüm ki, rahat yiyəsiz. Turan, bir dənə rica edirəm səndən. Buradan birin yemişsiz artıq. Mən yeməmişim, azabın işləridir bu. Oh, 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 bax. Bizim mətbəximizin dadı, bizim mətbəximizin ləzzəti, ətri, rayihəsi. Əsl dədə-baba Bakı yaxşıdır. Bu da ki, qorumasıdır da. Bakılılar qara deyirlər də, qarası. Hə, elə biz də qara deyirik. Bakılılar qarası deyirlər, bəli. İçində şabalıdır, albuxarası, kişmişi, əri qurusu. Kişmə, hə, var hamısı. Amma ki, belə deyək də, Oktay bəy dedi ki, valla... Bəsdən elə işi peşəsən ancaq evdə qaşan xoreylər pişirməkdir. Bundan başqa nə pişirə bilir? Dadlı ləzzətdir, nə pişirir? Valla, qoy deyim də, Allah Əlbaba Məmmədova can sağlığı versin. Amin inşallah. Ölürəm o sözü içində, deyir, mən düz danışıram. Nə danışırsa, deyir, mən düz danışıram. İndi onun sözü olmasın, mən düz danışıram. Bəli. Mən bura, nədir, yarpağı çıxartdım gecə. Gələndən sonra, özdəki fıstıq yarpağı idi də o, onu İsmailindən gələndə almışdıq. Danış da, ağzına sualı qoydu, öldürüb eməni bu. Çıxartdım yarpağı, qoydum suya, dedim, ay ceyran, gəl, biraz da dedim, yarpaq hüküm. Dedi ki, dedi, ay bəs, elə yorulmuşam, dedi, heç halım yoxdur, inan bana, günah bunda oldu. Dolma da yiyərdik. Əti də çıxartdım, qoydum kənara ki, biraz açılsın. İnşallah, gələn növbəti dəfə mütləq yarpaq dolması. Həm də inanırsınız, qoy deyim də mən... Bizim arvatda da olur, çəkiliyor, kimək yox. Yox, amma eləyərdim, mən üçün heç nədir. Amma deyirindir, dolma pükəndir, maşından çıxıb. Yox, yox, mən maşından heç eləyə bilmirəm, heç əlcək qeynə bilmirəm. Elə bir şey görmüşsün. Hayif döyür, əllə. Mən üçün özdə problem döyür dolma. Ümumiyyətlə, yemək mən üçün problem döyür. Görürəm elə. Sadəcə vaxt azlığına görə, inan mənə, Allah and olsun, vaxt azlığına görə mən durdum, 2 saat, 3 saat yatdım. Sonra gəl, durdum, səhər-səhər bunu istağa qoymuşdum, durdum, dəmə qoydum. Yəni qazmağını çıxartdım, qoydum üstünə düzdüm, bəzədim ki, rahat ol, yiyəsiz. Sən qəşəng-qəşəngdir mənim əziz bacım. Bundan o boşqaba qoy, cəmaat da qoy, qəşəng boşqabda görsün bunu, bəli. Qoy boşqabda görsün bizim tamaşaçılarımız da ki, Bəhsli Sevdiyevan, yəni qazanda gördünüz, Bəhsli Sevdiyevan bişirdiyi bu gözəl dadlı plov nə qədər dadlı, nə qədər görüntüsündən artıq bəllidir ki, nə qədər gözəldir, ətri, rayihəsi, insanı bihuş edir. Bizdədir. Nə qədər ölkələrdə əgər, nə qədər ölkələrdə yedimsə, Avropa mətbəxi bir qəpili döyür.
Vallahi bir qəhvə veriyor. Yeməyin olan yeməklərmiş. Bizim yeməyimiz, bizim mətbəximiz. Həh, buyur, buyur. Hələ biz adətən yağı qızdıranda, yəni sonra yağı ayrıca qoyursan. Yo, tortasını yatır, tortası yatırsa üzünü yağı tökürük. Ancaq mənə rəhmətlik nənəm bir dəfə mən universitetdə oxuyanda nənəm dedi ki, qızım, nənəmi gördüm ki, tortanı düyünün üstünə tökür. Aha. Belə anama dedim ki, belə bəyəmaş edirlər. Anam dedi ki, ay bala, bu qədimdə dedi, bunların vaxtında yağın tortası. Yağın tortası deyir, çox dadlı olduğuna görə onlar deyir, elə torta ilə bir yerdə tökürlər. Yağın tortası qəşəng fəsəli eləyirlər, elə bilmirsən onu. Fəsəli. Yox, mən fəsəli eləmirəm. Amma bacım eləyir. Bax burdan. Bax burdan deyirəm Yusif bəy, bax bacım Sabxanın böyük bacım. Bizə ana əvəzidir. Bax ona deyin burdan ki, fəsəlimizi göndər. Fəsəli gəlsin studiyaya. Elə gözəl fəsəli bişirir ki. Çox gözəl olur. O çox vaxt quyruqla bişirir. Xahiş edirik, lütfən. Hə, bax dedilər də özünüz də düz burdan. Mən sözümü dedim də. Bəli. Bunun qarasından əbədən qəşəng-qəşəng, bundan qəşəng publik. O camağı tamaşalarımı görsün ki, çünki bizim, mən açıq bir etiraf edeyim ki, hər bir müğənnə, hər bir xanında xanım mətbəxtlə çox da arası olmur. Bunların içində bəhsi sev deyəviyə bir istisnadır, əziz tamaşaçılar. Elədir Ceyran xanım. Bəli. Hə, təşəkkürüm bəs, yetər. Bəli. Dadlı ləzzət. Bəs özünə yeməklə pişirirsiniz? Yox, yox, başa düşdün. Hərdən bir. Belə, artıq biz əziz tamaşıçıların yəni önlükləri açırıq və önlüklər açılır və biz artıq yavaş-yavaş keçirik studiyamıza, əziz tamaşıçılar. Bir canlı ifa bu dəqiqə istəyirəm. Elə Bəsti xanımla, bəli, Səkinə xanımın bir yerdə bərabər bir ifasının mənli bir duet istəyirəm. Bilmirəm nə qədər alınacaq. Yəni bədaiyyətən bu dəqiqə ürəkdən keçdi, ürəyimdən, qəlbimdən keçdi. Çünki iki burada böyük xanəndə var. Yəni mikrofon problemi olmayan, bəli. Nə gəlib güclü səsə malik. Yəni, gəlin sən, Bəsti xanım, bir gün burada dayan zəhmət olmasın. Mənim əziz bacım, Səkinə xanım, götürün mikrofonları. Ceyran xanım, bir gün zəhmət olmasın, əyləşin. Bu mikrofonu gəlin, verək Bəsti xanım. Hə, bax, bura. Hazırda isə, bilmirəm, nə istəyirsiniz, Bəsti xanım, nə istəyir, Səkinə xanım, ürəyinizdən nə keçirsə, buyurun, bərabər söyləyin. Yəni, artıq, yəni, ayarlanır artıq repertuar. Nə mahnı bu dəqiqə ifa olunacaq. Əziz tamaşaçılar, hər şey hazırdır. Bəli, Səkinə xanım artıq. Hazırdır hər şey. Başlaya bilərik. Buyurun. Məmnuniyyətlə. Belə dayandım ki, gül çöhrəm. Sənin keyfin necə istəyirəm? Mənim bu natəvan könlüm yenə fəsli bahar istər. Vay, vay, vay. Mənim bu natəvan könlüm yenə fəsli bahar istər. Yenə Şeytazə
Bahçalı dillendirir, bahçalı dillendirir.
Teşekkür ederim. Teşekkür. Halal olsun. Halal. Bir de halal. Bəli. İki büyük ses eşitti aziz tamaşaçılar. Büyük ses. Yani demeye hakkımız var. Büyük ses. Yani heç məşqə ihtiyaç da yok idi. İhtiyaç da yok idi məşqə. O bir mikrofon zahmet olmasa. Bəli, o bir mikrofonu. Buyurun çekin. Bilirsiniz. Bəli. Haldan çok şey asılıdır. A bu havadan çok şey asılıdır. Elbet ki. Münasibətlərdən çok şey asılıdır. Yani canlı canlı oxumaq o hal istəyir. Və bu yarandı. Əlbəttə ki, burada sizin də xidmətiniz var. Estağfurullah. Buradakı bizim hər birimizin, qonaqlarımızın da böyük belə istəkləri var ki, bax belə bir alındı. Ümid edirəm ki, bizim televiziya ekranları qarşısında əyləşən tamaşaçılarımız da feyziyab olub və bütün muğam sevərləri ümumiyyətlə istəyirəm bir balaca deyəm ki, bilirəm ki, bizim bu ATV kanalı da çox muğama böyük sevgisi olan bir burada bir kanaldır ki, onlar hər zaman bizim muğam sənətimizə, muğam ifaçılarına bir xüsusi bir yer ayırırlar. Və ona görə də istəyirəm bütün muğam sevərləri sevindirəm ki, bu yaxınlarda bizim 6-cı televiziya muğam müsabiqəmiz start götürüb. İnşallah. Artıq biz rayonlarımızda, şəhərlərimizdə seçimləri etmişik. Artıq seçimlər olub və davam edir. İndi Bakı və Bakı ətrafı bizim istedadlı uşaqlara qulaq asırıq. İnşallah ki, onlar yenə də öz muğam sevərlərimiz, xalqımız o gözəl müsabiqəni izləyəcəklər. Sorular müsabiqədə qalib gəlib otururlar burada da. Bəli, çox gözəl. Və sizin verilişlərdə, bəli, bax, bəli, bizim o seçilən uşaqlarımız, bəli, çox istedadlı bizimki. Bugün doğrudan da onlar bütün, belə deyək də, dünyaya gəzirlər, o gəlirlər, bax, iştirak edirlər. Yəni ona demək istəyirəm ki, hər zaman sizlər muğama böyük sevgi var burada. Ən əsası, ustadlar da öz yani belə tələbələrinə doğru yol göstərirlər, düzgün yol göstərirlər. Söhbət əsl ustaddan gedir. Təbii və biz rahatıq burada, onu demək istəyirəm. Və bu aura bugün əmələ ona görə belə bəlkə də alınır ki, burada biz doğrudan da çox rahatıq. Səkinə xanımın bir sekreti nə deyirlər ona? Sirrin açın. Sirrin, buyurun. Öldürsə deməli deyəcək. Bak, çox şey açılacaq deyəsən bugün. Deməli, bir də görürsünüz ki, rastlaşırıq deyir ki, deyinirsən. Deyirəm ki, hə, dərsdən çıxıram, ya dərsə girirəm, ya nəsə də, deyir, işimi qutar, nəsə deyir, bir eşq var başımda. Hə, baxıram belə, deyir, işimi qutar, gedək bir yerdə oturaq, dərsdəşə, gedək bir söhbət eləyək, gedək, gedirəm, inanın mənə, bu axır günlərdə oldum, getdim bir saat, iki saat, üç saat, bir də gördük ki, biz 4 saat, 5 saat da oturmuşuq. Yəni, gözəl bir yerdə, görüşədə, iki bacı oturmuşuq, pəncərədən də baxırıq dənizə. Yəni, bu gözəl xanımda, bizim gözəl sənətkarımızda, yəni, belə şeylər var. O, yəni, o deyir ki, yəni, eşq, o abuhava, həqiqətən də onun özü o abuhavanı bir də görürsən, yaradır. Yəni, mən vurğunam onun xasiyyətinə, çox vurğunam, doğrudan deyirəm. Bəsli xanım, ümumiyyətlə, sənətdə, yəni düzdür, ailədə də, adım bacı Ceyran xanım söylədi ki, yəni bəsli gəlib, özü oxurdu, mən qulaq asırdım. Ümumiyyətlə, sənətdə sizə dəstək olan kim oldu? Yəni, bugün əməkdar artist Bəsli Sevdiyeva burada belə eləşib. Mən əvvəla Mədəniyyət İncəsənət Universitetinin Musiqili Komediya Fakültəsini bitirmişəm. SSR-nin xalq artisti Lütfiyar İmanovun. Böyük sənətkarımız. Allah qəni-qəni rəhmət eləsin. Yəni o mənə, Allah ona qəni-qəni rəhmət eləsin. O bilirdi ki, mən sırf muğam, yəni səsim muğam səsidir. Xalq mahnıları mənə öyrədirdi. Ondan təbii ki, muğam öyrədə bilməzdi. Amma xalq mahnıları öyrədirdi. Və onunla bahəm bərabər mənə Avropa və Azərbaycan vokal məktəbi keçirdi mənə. Və mən bugün çox özümü xoşbəxt xanəndə hesab edirəm ki, yəni mənim bugün vokaldan xəbərim var. Bugün ən azından bilirəm ki, not nədir, yəni bimol nədir, diyez nədir, forto nədir, piano nədir. Yəni Allah ona qəni-qəni rəhmət eləsin ki, o mənə yəni bu yolları öyrətdi, bu musiqinin gözəl yollarını. Amma özü həmişə deyirdi ki, çünki o vaxtı bizdə universitetdə muğam şöbəsi yox idi. Həm də operada idi, də əlbət ki. Hə, bəli, bəli, bəli. Opera haqqında mənim Səkinə xanımın sualım olacaq. Və necə deyim, o üzdən
biz muğam keçə bilmirdik İncəsənət Universitetində. Amma indi şükür Allaha ki, çox gözəl kafedramız var. Səkinə xanım da, mən də bir kafedrada işləyirik və ondan da xoşhalam ki, yəni, nə yaxşı ki işləyirəm və nə yaxşı ki... Tələbələrinizi gördük, yetişirmi? Yəni, varmı qarşıda? Bəli. Bizim sevə-sevə dinləyə biləcəyimiz növbəti, bax, bu cür Səkinə xanım məktəbi keçən, Bəsti Sevdiyevə məktəbi keçən, yəni tələbələr artıq yəni, hazırlarmı böyük səhnəyə, o böyük mikrofona? Mən istəyirəm, qoy burada bir əlavə edim. Bilirsiniz, xoşbəxtlik odur ki, sənətkarın hələ tədrisdən qabağa onun məktəbi yaranır. İnanın ki, məsələn, mən haradasa bir 16 ildir də dərs deyirəm. Bəli. Amma artıq bir neçə illərdə qabağa bir gənc ifaçı çıxıb oxuyanda hiss elirdim ki, o, məsələn, hansısa mənim bir boğazımı, hansısa bir xırdalığımı. Yəni, bu gətirib çıxartdı ki, deməli, bu məktəb yetişir və Bəli. Biz özümüzü hazırlamalıyıq ki, yəni, Bəsti xanımında, bilirsiniz, Bəsti xanım əsl xanəndə deyək, bilirsiniz, yenə də deyirəm, bunun üçün mütləq, anadan gəlmə səsin tembri muğam səsi olmalıdır. Olmalı. Bu vacibdir. Ola bilir, qəşən səsdir. Yəni, amma o mahnı ifaçılığı içindir. Məsələn, muğam oxuyanda onun səsində o muğamın əzəməti itir. Aha. Bax, belə deyək də. Mahnı janrında olsa daha yaxşı. Amma mahnı janrında bəli, məsələn, oxuya bilər, eləyə bilər. Amma muğam janrı, yəni bütünlükdə muğam dəstgahını oxumaq, Bu tembr tələb edir, gözəl tembr tələb edir, muğam səsi tələb edir, ürək tələb edir ki, sən doğrudan da o dinləyicidə, belə deyək də, dinləyici sənə rahat qulağa sevməsini, bütün o həyəcan onda hiss olunsun. Bəli. Əlbaba müəllim bir yaxşı söz dedi. Səkinə xanım danışa-danışa bir-bir Əlbaba müəllim sözləri düşünür yadıma. Çünki onu çox istəyirəm. O qədər gözəl onda bu hava var. Müsabiqəmizin yaratıcısı. Hə, deyir ki, keçən dəfə elə muğam müsabiqəsində dedi də, tamaşaçı zalından birbaşa dedi ki, rastdır, şurdur, yəni bu muğam humayundur, yəni ağır muğam dedi. Bu muğamları hər kəs oxuya bilməz. Yəni hər səs. Hər səs. Səkinə xanımın, o necə deyib, elə deyirəm, ha, dedi, Səkinə xanımın səsi dolu səsdir, Bəsti xanımın səsi qaltanlı səsdir. Bunu o deyib, mən deməmişəm. Yəni, hər xanəndə özü bilməlidir bunu. Bəli. İstəyir ki, onun uğuru böyük olsun, o bilməlidir ki, nə buyur. Hazırda isə tamaşaçılar bağlanır reklamlara. Bəli, əziz tamaşaçılar, reklam fasiləsindən sonra verilişimiz davam etməkdə. Burada sənət fədaisləri əyləşib. Yəni, həm Bəsti xanım, həm Səkinə xanım. Bəsti xanımın, deyərdim, həyatında bir hadisə baş vermişdi. O, dağdan yıxılandı, hər şey yaddan çıxıb, qaval dalıyıca qaçıb haradasa. Yəni, o qədər sənətə bağlılıq, yəni qaval da əlbət ki, belə deyək də, biraz pis də çıxsa, çörə yağacıdır da, düzdür. Onda mən çox uşaq idim, məktəbdə oxuyurdum. Bunları haradan axtarıb tapmışsınız? Gələcəyin çörə yağacını haradasa qoruyubdur. Qızlarla getdi dağa rayonda. Ceyran da məndən idi, o birisi bacım da məndən idi. Və başqa qızlar da var idi, sinif yoldaşlarım. Atam mənə, deməli, Əl Bayramlıdan, indi adı dəyişib, Şirvan şəhərindən, bir balaca qaval alıb gətirmişdi. Ucuz deyə, bilmirəm, lap ucuz bir qaval idi. Bunu gecə-gündüz çalırdım. Bilmirəm, 6-da, 7-də oxuyurduq belə. Qızlarla getdik. Həvəs var idi. Biraz da yağış yağmışdı. Biraz belə şey hava idi da, necə deyim, yağışlı hava idi, dumanlı. Amma yağış elə də yağmırdı. Nəsə, qızlarla bir-birimiz, o onu itələdi, bu bunu itələdi, dağın başındaydı. Ay Allah. Birdən nəsə mənə növbə çatanda, məni elə itələdilər ki, bu qaval düşdü əlimdən. Ay Allah. Qaval düşdü, şoka düşdüm. Elə bildim ki, belə doğrudan, elə bildim, elə çörək ağacım getdi. Gedir. Dondum, qaldım, bir ağlamaq gəldi mənə ki, baxdım qızlara ki, siz neyinə düzdə? Bunlar da, özləri də pis oldu. Bu qaça-qaça getdi, deyandı biraz məndən uzaqda, dedi ki, Vay, ay bəsdir, qaval qeydi beyil ap aşağıdadır. Ora biz necə düşəcəyik? Ay Allah. İndi oturub ağlayıram, özümü öldürürəm ki, qavalım getdi də. Həmin o qavalı
Ne bileyim, artık akşam çağıydı. Bacımın, büyük bacımın yoldaşı o kavalı gidip oradan götürüp gelmişti. Dağın lap dibinden. Vallahi billahi ne kadar gitmişti aşağı. Yani onda he, böyle şeyler çok oldu. Kalsaydı neydi, onun ne kıymeti olardı. Bu boyda kalmadı. Kazan kapağı boydu. Uşaklık illerinden siz hatırada. Bayağı ben Aziz Tamaş'la söyledim ki, Səkinə xanım benim sualım olacak. Bizim opera səhnəmizdə Leyliləri yaradan böyük sənətkarlarımız oldu. Onlardan biri de, yani Səkinə xanım ifasıydı. Yani zaman keçir, mən bayağı söyledim, estafet verilir digər gənc sənətkarlara, digər gənc yox. Müğənnilər, onlar da yavaşı pütləşərək artı sənətkar ola bilərlər. Opera səhnəsində fəaliyyət bitdi və artıq Səkinə xanım öz pedagoji fəaliyyət davam etdirməkdədir. Bilirsiniz, səhnəmiz daimidir. Daimi. Səhnəmiz daimidir. Amma səhnədəki ifaçılar nəsil-nəsil bir-birini əvəz eləyir. Faktdır. Etap. Yəni, bizlərə... Bizlər gələndə, məsələn, mən özümlə danışıram səhnədə, mən hər zaman fəxrindən bu adları çəkirəm. Rubaba Muradova, Zeynəb Xanlarova, Nəzakət Məmmədova. Üç bu belə xanım sənətkarların, belə deyək, sağlığında, onların səhnədə fəaliyyətində zamanı mən gəlmişəm opera səhnəsinə. Onda gənc idiniz də Səkinə xanım? Təbii ki, çox gənc idim. Və məsuliyyətli idi. Bu rolün də, belə deyək də, Nəzakət xanımdan sonra bir 17 il məsafə keçmişdi, yeni Leyli gəlmişdi səhniyə. Əlbəttə ki, teatrımızın, kollektivimizin, əhatəmdə olan insanların köməkliyi ilə, tərəf müqavillərimin köməkliyi ilə, məsələn, bu tam rolün öhdəsindən gəldim. Yəni, mən, belə deyək də, xoşbəxt özümü hesab edirəm ki, nə qədər bizim teatrımızın səhnəsində muğam tamaşaları varsa, bütün o tamaşalarda mən baş qəhrəman rollərin ifaçısı olmuşam. Və uzun müddət, yəni 30 il bir igidin ömrüdür. Bu az müddət deyil. Əlbət ki, bəli. 30 il. Və bu səhnədən mən bütün dünyaya çıxmışam, bu səhnədən bütün ölkələri gəzmişəm. Və təbiidir ki, nəsillər bir-birini əvəz eləməlidir. Yəni, mən səhnədə olan zaman Qəndab Quliyeva gəldi, Leyli oldu. Sonra bizim bir silsilə Leylilərimiz gəldilər. Gülyanar gəldi, Gülyanar gəldi, Gülyaz gəldi. Aygün, Gülüstan, Gülyaz. Sonra yenə bugün bizim bir silsilə gənclərimiz gəlir. Gənc Leylilər var, bəli. Onları indi bunlar əvəz eləyir. Məsələn, bugün bizim elə bizim müsabiqədə, muğam müsabiqəsindən olan Visalə var, Arzu var. Bəli, bəli, bəli. Arıq incə bir gözəl bir qızdır. Qızın adı Nigar var, bəli. Güllü. Yəni, bütün bunlar səhnədə bir Leyli obrazıyla özlərini bəziləri sınıyır. Özlə məxsus Leylilərlə. Təbii, təbii. Onu zaman göstərəcək. Əgər onlar doğrudan da o illəri 20 il, 25 il, 30 il o ağırlığı çiğində götürüb biləcəksə, o tarixə öz adını yazacaq. Və illər təsdiq eləyəcək ki, bəli, bu xanəndə, bu sənətkar Leyli obrazıyla, əsliyinə, şahsənəmlə... Mən də Səkinə bacımdan bu cavabı istəyirdim, eşidim. Olacaq və bu təbiidir və biz də bunun üçün çalışırıq. Elə mən bizim iştirak elədiyimiz bu müsabiqə də ona ki, biz gənclərimizi bu hazırlayaq, bax, bu gözəl muğam sənətimizin inkişafında onların, necə deyək, belə deyək də, onların təqdim eləyək bu sənəti. Və mən də indi sevə-sevə sizi təqdim eləmək istəyirəm Səkinə xanım. Bir mahnı istəyirəm, məmnuniyyətlə, sevə-sevə. Canlı bir ifa istəyirəm, rica edirəm. Tar keman burada, o bir mikrofon zəhmət olmasa götürün. Bəli, hər şey hazırsa, Teymur, gəlin başlayaq, canlı ifa istəyirəm. Səkinə xanım, buyurun, söz sizdə. Thank you.
Halal, halal bir de halal. Yani
Adam susur bucur mahanın qabanda heç bir şərh eləmək mümkündür belə bir ifanın qabanda. Nə söyləyəsən? Halal olsun. Mənim Səkinə bacım halal olsun. Bir də halal olsun. Hər zaman səhnədə lazımdır, vacibdir Səkinə İsmayılova. Yəni doğrudan sənətkar da. Deyəndə artıq bəli, sənətkar deyəndə bəli. Bax bu cür səslər. İki mahnı ilə mən üzr istəyirəm. Bəlkə də yeri düşür deyirəm əslində. Kənar bir insanın fikri kimi, yəni musiqidən musiqiçi olmayaraq, təbii ki mən də 7 il musiqi məktəbini oxumuşam, həkim olsam da. Amma yəni qavrayan bir insan kimi deyirəm ki, 2-3 mahnı ifa edirlər və daimi özlərini deyirlər ki, sənətkaram, sənətkaram. Bəli. Və yaxud ki, məşhur bir müğənni, məşhur Enişteyndir. Tanınmış demək olar. Məşhur da olmalılar. Amma onlar, amma bu günləri 2 mahnı ilə, 3 mahnı ilə. Sevilən sənətkar adına hər kəs, hər kəs öz təsdiqini tapmış. Bəli, ümumiyyətcə, bəli. Hər sahədə öz təsdiqini tapmış mütəxəssis olmalıdır. Və elə mütəxəssislər. Bəli. Sənəti sənətkar bilir. Bəli, bəli. Tamamilə doğrudur. Bax, bəsti Sevdiyeva. Bayaq biz o, ya verişin əvvəlində başlayan o filmdə, kiçik bir mini filmdə, film deyə süjetdə desək, orada biraz mən, biraz belə kövrək anlar yaşandı. Nə olursa olsun, o qürbət yerdədir, evlad. Mən Yusif müəllim bir söz deyim ki, Allah qoysa biz yaxın zamanlarda, yaxın zamanlarda da biraz müddət qalıb, bəs xanım nə olacaq? İnşallah, i̇nşallah. Nənə kimi onu təbrik eləyərik. İnşallah. Hə. Və qürbətdədir bu dəqiqə. Bilirəm, ya hər şey gözəldir, amma yenə də qürbətdədir. Yenə də qürbətdədir. Çünki ana, deyərdim ki, vallahi mənlər Ayxan inciməsin, qız anaya daha çox yaxındır. Bilmirəm nə qədər doğru. Elə demiş Ceyran xan. Qız anaya daha yaxındır və oradadır. Bax, danışdınız oyla. O uzaqda, siz burada, hər an, hər saniyə oyla danışmaq istər bəsti Sevdiyeva. Onunla, yəni, o Aytacla olan, deyərdim, o deyərdim, yadınızda ən yadda qalan xatirə nə olub Aytacla? Ən yadda qalan xatirə. Ki, indi də yadınızda sar səhərdən. Bəzən haradasa son dərəcə pozitiv bir şeylər yadınızda düşür. Bəzən haradasa qəmli bir notlar. Və Bakıdan gedəndə nə qədər yəni, üzüldü bəsti Sevdiyeva. Ən çox kimə deyəsən, amma ən çox deyəsən atasına Oktay bəyə oxşayır. Ən çox oxşayır, atasına da oxşayır, belə də oxşayır. Amma mənim qızım ümumiyyətlə çox realistdir, qoy deyim. Yəni, həm obyektivdir, həm də çox realist qızdır. Yəni, onda elə şey yoxdur ki, ay, zəng eləsin, ağlasın. Çünki işinə o qədər bağlıdır ki, bu qız. Yəni, onun üçün ən vacibi ailə və iş. Qaldı hərdən, məsələn, mənədir ki, mən, nə bilim, valla, çox köyrə gədəməm. O mənə hərdən belə əsəbləşir açığı, deyir ki, mama, bu qədər olmaz, çox deyirsən, necə deyim? Ana qəlbidir, oyunda heç kəs başara bilməz. Ana qəlbidir. Yəni, qızım həm, genə deyim, Allah hamını balasın, saxlasın. Amin, mənim inşallah. Qızım çox ağıllı, çox savadlı. Nə gözəl. Bəli, atası da ki, ondan nəfəs alır. Ay Allah. Yəni, bugün mən ümumiyyətlə qızımdan həmişə o qədər arxain olmuşam ki, bugün də onun qurduğu ailə, Səkinə xanım, Gülnarə xanım çox gözəl tanıyır o ailəri. Yəni, necə deyim, yəni mən hərdən elə bilirəm ki, o mənim anamdır. Qaynanası deyir, Əməl xanım necə deyir, mən qızım, necə deyir Sədanda? Əslində, Müsəf, deyərək, qız deyirlər, bir məsəl var, deyir, qızın düşdüyü yer, gəlin, düşdüyü yer gəlin olmalıdır, gəlin olmaz. Yəni, və ana, ata da onda rahat olur ki, doğrudan da onun evladı, yəni qız evladı, yaxşı bir ailədədir, yaxşı bir əllərdədir. Bilirsiniz, o onun qayğısına qalır, arxain də ondan. Və arxain olanda mənlə gəlir ki, harada olmasından, əlbəttə ki, yenə də qürbətdir. Təbiidir, qürbətdir. Amma hər halda rahatdır ondan. Gözəl ailəsi var, amma çox gözəl ailə üçün. Amma yenə də əlin çatmır da, ay bəs, əlin çatmır. Valla, gündə 3 dəfə danışırıq. Amma nə qədər olsa belə ondan, çox şükür olsun Allahın böyüklüyünə. Gözəl ailəyə düşüb. Gözəl həyat yoldaşı var. Nə gözəl. Ona çox sevirəm. Mən maması qurban. O elə bilirəm ki, balamdır. Mən onu Ayxan kimi bilirəm. Ay Allah. İnanın mənə, səmimi deyirəm. Allah onları saxlasın. Allah bu balamı da saxlasın ki, tezliklə elə qızım kimi bir gəlin gətirim evimizə. Amin inşallah. Amin inşallah. İndi valla Aytac burada olsaydı, deyirdim ki, Gülnarə xanımı yanına aparacağım. Çünki həkim... Bəli. Həkimimizdir, gözəl həkimimiz, atlı sanlı həkimimizdir. Amma bayaq deyirəm ki, nə eləyim, ağa balam. Oradan. Oradadır da. Əziz tamaşaçılar,
verilişimiz burada beləcə sona bitir. Nə qədər xoş oldu, mən sözlə ifadə edilmirəm. Burada böyük sənətkarların ifasını eşitdiniz. Yəni, burada heç bir şərhə ehtiyac yoxdur. Hər şey açıq aydın göz qabağında oldu. Sənət, bax, bugün nümayiş olundu ondan sonra. Onsa hər gün biz sənəti sizə təmsil edirik. Amma sənətin müxtəlif deyərdim, ifaçıları, yəni müğənnilər olur ki, bunların içində iki böyük div sənətkarı sevə-sevə məmnuniyyətlə sizə təqdim etdik. Verilişimi sona bitir. Mən təşəkkürümü bildirmək istəyirəm birinci sponsorlarımıza, Edelweiss Gül Salonu'na, TV saytına və ən böyük təşəkkürlərim sizə də istəmaçılar. Siz var olun ki, biz də bax elə bu qonaqları Səkinə xam, elə Bəsti xam hər zaman sizə xidmət edək. Səkinə xam, dərin təşəkkür edirəm. Ən axırda Yusifi susturdun da, Uyufanla da susturdun. Gülnarə xanım, təşəkkür edirəm sizə, çox sağ ol. Ayxan, inşallah toyda iştirak edəcək, Allah nəsib eləsin. Ceren xanım, çox sağ ol gəlinizə görə. Bəsti sevdiyi, dərin təşəkkür bildirmək istəyirəm. Səsə hər zaman gəlsin sənətdə. Və inşallah püxtələşdirdiyi, yetişdirdiyi deyərdim, o tələbələrdən bir neçə gəlsin, bax burada elə öz ustadı ilə bərabər öyrəşsin. Mən bunu arzu edirəm Bəsti sevdiyi. İndi ən sonda Bəsti xanımın ifasında bir canlı ifa ilə bugünkü verilişi bağlayana edirəm. Sabah inşallah yenə də. Səhər saat 10-da, ondan sonra da artıq imic rubrikamızı görəşəcəyik. Gözəlliyə gedən addım nəcər olur? Bütün bunlar sabahki verilişimizdə sizə açıqlanacaq. Əstimaçılar hazırda isə, bəli, Bəsti xanımın ifası beləcə ondan sonranın son mahnı şovqat olaraq səslənməkdə. Bəsti xanım, buyurun, söz sizindir. Ey xoş olməsdi ki, bilməz qəmi alam nəyimiş Ey xoş olməzdi ki, bilməz qəmi aləm nəyimiş Nə çəkər aləm üçün qəm, nə bilir qəm nəyimiş Bir pəri silsiləyi eşqinə düşdüm nəyə Eşqinə düşdüm nəyə İndi bildim səbəbi Ah dəm, ah dəm nəyim Oxu köksündən ötmüş qalmışmış peykanı Köksündən ötmüş qalmışmış peykanı İndi bildim səbəbi İndi bildim səbəbi Xilqəti adam nəyim Ey Füzuli Ey Füzuli Məvzəyi saqi səhba bildi Tövbə qıl Tövbə qıl Bilməyəsən Zərdir ya həm nəymiş Əman Əman Nəman Nəman Yarım Əman Əman O gün ki mən səni sevdim ay yoluna Eylə bil qəlbimdə bir bahar oldu Sənsə özgəsinə başdın eşqinə